Prezident İlham Əliyev Şuşa rayonunda səfərdədir. Dövlət başçısı Şuşanın Daşaltı kəndinin yenidən qurulması ilə bağlı görüləcək işlərlə tanış olub. Daşaltı kəndində özəl investisiya hesabına inşa ediləcək yeni yaşayış kompleksinin və turizm obyektlərinin təməlini qoyub. 90 çarpaylıq Şuşa şəhər xəstəxanasında və Şuşa şəhər 960 şagird yerlik bir nömrəli tam orta məktəbdə aparılan tikinti işləri ilə tanış olub.